Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Kazma ilə qəbi ilə tanınan Çexiyalı prodüser, aktyor, blogger və investor Kamil Bartoşek hərəkəti ilə dünya mediasının gündəminə gəlib. Referansaz axşamazda istinadən xəbər verir ki, blogger 1 milyon dollar, 1,7 milyon manat uduşu olan lotereya təşkil edib. Amma məbləği udan olmayıb. Bundan sonra Kamil maraqlı üsula əl atıb. Blogger 1 milyon dolları bir konteynerə yerləşdirib və onu helikopter ilə göyə qaldırıb. Mükafat oyununda 100.000 iştirakçı yer alıb, onlar səhər saat 6-da pulun helikopterdən atılacağı yer haqqında mesaj alıblar. Hər kəs meydana toplanıb və 1 milyon dollar göydən yerə səpilib. İnsanlar pulu yığmaq üçün bir-biri ilə yarışa giriblər.